Aprelin 22'si Bakıda və Abşeranda havanın dəyişkən buludlu olacağı, tutulacağı, yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən kanalımıza bildirilib ki, lakin gecə və səhər bəzi yerlərdə duman çiskin olacaq. Şimal-qərb küləyi gün ikinci yarısında mülayim, cənub-şərq küləyi ilə əvəz olunacaq. Temperatur gecə 9-11, gündüz 15-20 dərəcə isti təşkil edəcək. Naxçıvanda da sabah yağıntı ehtimalı yoxdur. Havanın temperaturu 13-14 dərəcə isti olacaq. Azərbaycan əksər rayonlarında aprelin 22-sində yağıntı gözlənilmir, lakin gündüz və bəzi yerlərdə axşamüstü yağıntı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Temperatur gecə 7-10, gündüz 17-22 dərəcə isti, dağlarda gecə 1-6 dərəcə şaxta, gündüz isə 5-10 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.